Hayır söz hayır çir hayır amel. Doğru söz doğru çir doğru ameller. Ve zata güneş olsun az dostlar. Hər bizi salamlayıram. Və mən bayaq YouTube kanalı izləyirdim. Aslan Aslanovun çıxışına baxdım. Və bu insanı mən dəfələrlə xəbərdarlıq eləmişəm və dəfələrlə tövsiyə etmişəm ki, bu işlərdən əl çəksin. Və özünə, ailəsinə zərər verəcək fəaliyyətlə məşğul olması. Bir şey qeyd edeyim ki, dünyada ən təhlükəli ideologiya belə, dünyada ən təhlükəli ideologiya belə insanları ailəsindən, öz doğmalarından ayırır, vətənindən ayırır, kimliksiz eləyir. Bu ideologiya nihilizmdir və anarxizmdir. Və mən onun çıxışlarında dəfələrlə bunu şahid olmuşam və müşahidəm də heç də yanılmadım, yanılmamışam. Mən də Aslan Aslanov həbs olunmuşam. Mənim də inzibati həbs qərarım olub. Ancaq mən heç vaxt öz vətənimi, öz dövlətimə üzümü çevirib qaçmamışam. Baxmayaraq ki, cəmiyyət tərəfindən çox böyük təhqirlərə, təqiblərə məruz qalmışam. Dəfələrlə polis bölmələrinə çağırılmışam və polis bölməsində mənim günahsız və əslində vətənimə, dövlətimə sadiq olduğumu görüb mənə ən ağır cəzaları belə verməyib. Bilirsiniz, mən hər zaman ideal bir cəmiyyət, ideal bir ölkə görmək istəmişəm və bunun uğrunda mübarizə aparmışam və bu gün də bu mübarizəni aparıram. Və mən baxmayaraq ki, Azərbaycanda elə bir təfəkkür, elə bir düşüncə aşılayıblar ki, Azərbaycan xalqına. Azərbaycan xalqı elə birliyin qırıblar ki, bu düzələn məsələ deyil. Mən burada Aslan Aslanova demək istəyirəm ki, cəmiyyəti özümüz dəyişməliyik. Cəmiyyətimiz və xalqımız özü dəyişməlidir. Əgər sən doğrudan da iradəlisənsə, doğrudan da sən özünə inanırsansa, və şuurun idrakin çatırsa, sən haqqını tələb etməlisən və yaşadığın ölkədə belə haqqını tələb etməlisən. Çünki o bizim neftimizin, qazımızın hesabına yaşayırlar, Polşa olsun, digər Avropa ölkələri olsun. Sənin haqqın yoxdur Azərbaycan xalqını təhqir eləməyə, Azərbaycanda yaşayan hər hansı bir Azərbaycanlıq damarını axan, hətta Azərbaycan prezidentini də təhqir eləməyə haqqın yoxdur. Və onu bu məsələdə günahlandırma haqqın yoxdur. Ona görə ki, yüz minlərlə, milyonlarla insanlar İlham Əliyevi sevir. Sən sevməyə bilərsən, sən sadəcə olaraq bunu gözün götürmür. Ona görə ki, sən onun qədər bacarığın, biliyin, savadın, dünya görüşün, yüksək təhsilin yoxdur. Ona görə sən ona paxıllıq edirsən və onun gecə-gündüz Azərbaycan üçün, dünya üçün diplomatik yollarla ölkəni müdafiə etmək, ölkəni qorumaq, ölkənin təhlükəsini təmin etmək elə bir səs asandır. Gör nə qədər təzyiqlər var Azərbaycana. Rusiyadan təzyiqlər var, Amerikadan təzyiqlər var, İngiltərədən təzyiqlər var. Prezident necə bacarır? Bəs prezident necə bunları ölkənin müstəqilliyini qoruyur? Ona görə də bilirsiniz, mən Aslan Aslanovu qətiyyən başa düşmürəm və qətiyyən başa düşmək istəmirəm. Bu sizin paxıllığınızdan ilə gəlib. Siz özünüzdə bir kompleksiniz var, uğursuz bir kompleksiniz var. Baxın, mən də sizin qədər müxtəlif partiyalarda təmsil eləmişəm, müxtəlif partiyalarda özümü tapmışam və savadıma görə, biliyimə görə, dünya görüşümə görə azdan çoxdan nəyəsə nail olmuşam və nəyəsə əldə etmişəm. Siz də özünüz deyirsiniz ki, mən ali təhsilim var, filan var, lap yaxşı təhsiliniz var. Yaxşı təhsiliniz varsa, niyə siz bu BP-lə mübarizə apararkən hüquqlara, hüquqi yollarla aparmışsınız? Çünki hüquq təhsiliniz yoxdur, hüquq nədir bilmirsiniz. Bir iki dəfə çıxışınıza baxıram, deyirsiniz ki, biz Birləşmiş Millətlər Təşkilatına şikayət edirik. Siz nə danışırsınız? Nə, bu sizin nə dərəcədə ölkənizə nifrətdən, ölkənizə nifrət eləməyinizə dəlalət edir? Mən çox təəssüflər olsun hesab edirəm ki, sizin bir psixoloji probleminiz var və
veya bu psikoloji problemi halleleyin. Bu işlerden el çekin. Bu sizin için değil. Ben şahsen hesap ederim ki bu meselede hiçbir Azerbaycan halkının günahı yoktur. Azerbaycan'ın bu vaziyete düşmeyinde harici devletlerin büyük günahı var. Dünyanın zaten dünya üzeri adaletsiz kurulu. Ona göre de qətiyyən mən Afrika'da yaşayan insanlar var. Ne kadar ağır vaziyette yaşayırlar. Suriye'de yaşayan Ərəblər var. Ne kadar vaziyette yaşayırlar. Yaxşı onlar ne inəsinler? Onlar ne çörəyi var, ne nefti var, ne gazı var. Niye onlar bəs zülüm çəkirlər onda? Niye o ülkeleri servetlerini talayırlar? Bəs o ülkeler hakkında bir şey görmürsünüz. Bilirsiniz, danışmak asan diye her bir insan daha danışa bilər. Ona göre de ben Aslanova bir daha deyirəm, bir daha haberdar olabilirim. Ümumiyyətlə bu işlerden el çekin. Siz hiç bir şey değil bu. Siz ola bilər siz vətəninizdən küskünsüz, küskünlük, inciklik düşmüşsünüz. Ama bu size esas vermir ki, Azerbaycan halkını təhqir eləyəsiniz. Azerbaycan her hansı bir yerinde yaşayan Azerbaycanlıları təhqir eləyəsiniz. Onlar ne cür, hansı vəziyyətdə 20% torpaqları işğal altında. Siz təsəvvür edin, Azerbaycanın bir qisminin çox təəssüflər olsun ki, polis orqanlarında nə qədər insanlar var, böhtanlara məruz qalırlar. Onlar vəzifələrini yerinə yetirdiklərinə görə nə qədər xarici ölkələrdə təhqir edirlər polislərimizi. Onlar da bizim ölkəmizin oğulları da. Niyə ordumuza bunlar narahat olurlar? Ordumuza hər hansı bir xoşagəlməz hadisə olur və bunu işıqlandırırlar və insanlara ordunu gözdən salırlar. Bilirsiniz, nə qədər olar axı bu? Nə qədər ölkəni gözdən salmaq olar? Nə qədər ölkə prezidentini gözdən salmaq olar? Bəs bunları Azərbaycan xalqı dözür axı. Nə qədər dözəcək? Mən düşünürəm ki, mübarizə üsulunuzu dəyişin, metodunuzu dəyişin, yanaşmalarınızı dəyişin, fikirlərinizi dəyişin. Siz bu fikirlərlə heç nəyə nail ola bilməzsiniz. Siz sadəcə özünüz danışıb özünüz eşitməklə məşğul olacaqsınız. Yazıqsınız. Sadəcə mən sizə yazıq deyirəm. Ailənizə yazıq deyirəm. Çünki ailəniz buna görə əzab çəkir, hüquqları tapdalanır. Sizdən imtina eləməyə gəlib çıxıb. Çünki siz özünüz öz vətəniniz üçün, millətiniz üçün, dövlətiniz üçün fayda iş görmürsünüz. Ona görə sizə narahatdır. Hər bir ana, hər bir valideyn belə olmalıdır. Hər bir valideyn öz vətənini, öz dövlətini sevməlidir. Amma sizin zehniyyətinizdə, düşüncənizdə dövlət sevgisi yoxdur. Dövlətə yarar gətirən işlər yoxdur. Bəli, mən sizdən razıyam. Azərbaycan neftimizi talanır, neftimiz xarici şirkətlər tərəfindən mənimsənilir. Bu dünyanın hər yerində baş verir. Hər halda siz Azərbaycan xalqını sevməlisiniz. Azərbaycan dövlətini sevməlisiniz. Əgər Azərbaycan dövləti bugün xaosundan, anarxiyadan idarə olunmursa, sabitlik varsa, təhlükəsizlik varsa, vətəndaşların hüquq azadlıqları bu və digər şəkildə təmin olunursa, internet azaddırsa, istədiyin sözü görə, istədiyin fikrə görə heç kəs məsuliyyətə cəlb olunmursa, heç bir intellektual fəaliyyətlə məşğul olan, heç bir peşəkar fəaliyyətlə məşğul insanlar aşağılanmırsa, fəaliyyətinə heç bir məhdudiyyət qoyulmursa, cəmiyyətin necə düşünməsi bizim üçün önəmli deyil. Əsas odur ki, insan mütaliə edirsə, insan kitab oxuyursa, insan təhsil alırsa və bunun müqabilində hər hansı bir şəkildə, yenə də deyirəm, istənilən şəxs, istənilən vətəndaş, istənilən gənc istədiyi yerdə iş tapa bilər, istədiyi yerdə iş imkanları yarada bilər. Yaxşı, deyək ki, iş imkanlarınız yoxdur, işsizsiniz. Siz özünüzə bir biznesinizi qurun, özünüzə aid bir bacardığınız, bildiyiniz sahələrlə məşğul olun. Ona görə də bilirsiniz necə, mən ölkəminlə, digər ölkələrlə müqayisə eləsəm, heç bir ölkədə belə şey yoxdur. Heç bir ölkədə, heç bir Avropa dövlətlərində hansısa dini qurumlar bu səviyyədə təşkilatlansın və bu səviyyədə hörmətə layiq olsun. Heç bir ölkədə xarici turistə bu cür hörmətli yanaşmır. Heç bir xarici ölkədə siz təsəvvür edin bu qədər mötəbər, yüksək səviyyədə idman yarışları keçirilmir, musiqi yarışmaları keçirilmir. Ona görə də bu ölkəni sevmək lazımdır. Bu ölkənin hər şeyini sevmək lazımdır. Bu ölkənin mədəniyyəti var. Dünyanın, Avropanın heç bir ölkəsində Azərbaycan qədər özünün milli kalorisinə, milli mədəniyyətini qorusun, milli mənəvi dəyərlərini qorusun. Ona görə də
Azərbaycanı sevmək lazımdır. Azərbaycan xalqını sevmək lazımdır. Azərbaycan xalqını qurban hesab eləmək lazımdır. Azərbaycan xalqının 1 milyon qaçqın, köçkün həyat yaşayan insanlar var. Bu gün Arazın o tayında nə qədər bizim soydaşlarımız var. Zülm çəkirlər. Bunları da görmək lazımdır və qətiyyən mən hesab edirəm ki, bu şey göz yummaq olmaz. Bəli, Azərbaycan xalqının düşmənləri var. Və Rusiyaya xidmət edən, Rusiya KGB-sinə xidmət edən qüvvələr var. Bunu prezident də deyir, bunu istənilən müxalifət partiyaları deyir. Azərbaycan neftini talayan və bu Azərbaycanın müstəqilliyini sevməyən, Azərbaycan ərazi bütövlüyünü gözü götürməyən insanlar var. Azərbaycanda demokratik proseslərə gözünü götürməyən ölkələr var. Və bu ölkələr Azərbaycanda radikal